Bolqar xanarisi seçkilər lehinə müdafiə komissiyasının rəhbəri Ana Cunaliyeva və onun müavini Bakı Hüsenova Azərbaycanda səfərdədi. Ambasman Səbinəliyeva və ailə seçkilər lehinə müdafiə komissiyasının nümayəndə heyəti Fəxri Xiyabanda ümummilli lider Heydər Əliyevin, Akademik Zərfəliyevanın məzarlarını ziyarət etdi və abidə önünə əklin qoydular. Səfərin məqsədi Azərbaycan ambassad təsisatı ilə qarşılıqlı əməkdaşlıq əlaqələrinin gücləndirilməsi, həmçinin işğaldan azad edilmiş ərazilərdə humanitar vəziyyətin monitorinqinə həyata keçirməkdir. Ambudsman Səbinə Əliyevanın dəvəti ilə Bolqarıstandan gəlmişik. Aray seçkiliyə qarşı Bolqarıstan Komissiyası ilə Azərbaycan Ombudsmanı arasında əməkdaşlığa dair memorandum imzaladıq. Bu memorandum sayəsində gələcəkdə də yaxşı əməkdaşlıq quracağımızı düşünürük. İnsan hüquqlarının müdafiəsi sahəsində iki institut arasında birgə fəaliyyət göstərəcəyimizə ümid edirik. Daha sonra Bolqarsan artisti seçkiləyənlə müdafiə komissiyasının nümayəndə heyəti Şəhidlər xiyabanı yollandılar. Burada vətən uğrunda canından keçən qəhrəmanların məzarını ziyarət etdilər. Qeydədəki 24-27 oktyabr tarixlərində Azərbaycanda olan nümayəndə heyəti Ağdama və Tərtərə səfər edəcək.